Bugün Novruz bayramı ile əlaqədar olaraq Marneul'da yerleşen çay evinin həyətində bayram tədbiri baş tutub. Şənlikdə çay evinin tələbələri Azərbaycan-Gürcüstan mədəniyyətini nümayiş etdirərək müxtəlif nömrələrlə çıxış ediblər. Tədbir çərçivəsində çay evinin tələbələri tərəfindən çəkilən rəsimlərin, əl işlərinin, toxunan xalçaların sərgisi də yer alıb. Novruz tədbirinə yerli sakinlərlə birgə Gürcüstanın xalq müdafiəçisi Levan Yoseliyani, TİKA rəhbəri Tuğba Özütok, Yunus Emre İnstitutu rəhbəri Can Güray, Azərbaycan və ABŞ-ın Gürcüstandakı səfirliyinin nümayəndələri, SOKAR şirkətinin nümayəndələri, yerli bələdiyyə deputatları və parlamentin mədəniyyət komitəsinin üzvləri iştirak ediblər. Bugün Tbilisi'dən, Manisi'dən Marneuli gəncləri, musiqi nömrələri, müxtəlif çıxışları dinlədik. Elimizi, obamızı Novruz bayramı ilə təbrik edirəm. Qoy bu Novruz bu il hər bir ailəyə sevinç gətirsin və hər birinizə uğurlar arz edirəm. Sağ olun. Bildiyiniz kimi Novruz bayramı ulu babalarımızın və xalqımızın tərəfindən keçirilən, tarixlər boyu qeyd edilən bir bayramdır. Bu bayram kışın bitişində və yazın başlamasıyla baş verir. Mən bütün Azərbaycan xalqını Novruz bayramı münasibəti ilə təbrik edir və bol ruzi, bərəkət arzu edirəm. Qeyd edək ki, çay evinin həyətində baş tutan bayram tədbiri konsert proqramı ilə davam edib.